Salam, hər vaxtınız xeyir. Mən İsayeva Röya. Ödənişsiz qruplara göndərdiyimiz Azərbaycan ilə suallarının izahı ilə buyurun. Deməli, birinci deyir ki, şəxs və mənsubiyyət şəkilçiləri üçün ortaq cəhəti müəyyənləşdirək. Leksik şəkilçilərdir? Xeyr. Bunun hər ikisi qrammatik şəkilçidir. Ona görə birinci cavab yanlışdır. Yəni, biri çıxırıq. Harada bir varsa, həmin cavabı üstündən xət çəkirik. Çünki bunun heç birisi leksik şəkilçi deyil. Hər ikisi qrammatikdir. Quruluşunu dəyişə bilməyən şəkilçidir. Bəli, əgər qrammatikdirlərsə, deməli, quruluşu dəyişə bilmir. 2-ni yazarıq ortaya. Bütün halları ilə işlənə biləndirlər. Biz bilirik ki, təsirli kal, üstünə xəbərlik şəkilçisi gələ bilinməyən haldır. Niyə? Çünki təsirli kal xəbər olmur. Təsirli kal nə olmur? Xəbər ola bilmir. Ona görə 3 ortaq cəhət kimi götürülə bilməz. 3 yalnız bura yazıla bilər ki, bütün hallarla işlənir. Mənsubiyyətə yazıla bilər. Xəbərliyə yazıla bilməz. Deməli, 3-ü ortaq cəhət kimi götürə bilmədiyimə görə 3 cavabı da çıxdı. 2 və 4 variantlı şəkilçilərdir. Biz bilirik ki, mənsubiyyət şəkilçiləri 2 variantlı şəkilçi deyil, 4 variantlı şəkilçilərdir. Ona görə 4 olan cavabı da çıxartdıq. 2 və 4 variantlı şəkilçi xəbərlik şəkilçisinə yazıla bilər. Çünki amsan 2 cür, dır 4 cür yazılır. İsim sifət saya qoşulur. Bəli, isim sifət saya qoşulmaqları normal. Götürmək olar. 2 və 5-ci. Hər ikisi ismə də qoşulur, sifətə də qoşulur və saya da qoşulur.